Rəhman, sən nə zaman bildin ki, sən doğma anan deyil, xalandı? 6-7 yaşımla, yaşlarımla belə bilmişim. Kimdir onu sənə? Öz anam deyib, deyən xalam da yəni. Xalan dedi ki, sən mənim əslində uşağım deyilsən, bacımın uşağısın. Bəli, bəli. Yəni, sonra sən ananın yanına qayıtmaq kimi belə bir... Xeyr, çünki mən yəni ana sevgisini xalamda gördüm, ana qayğısını xalamda görmüşəm. Gözümü açıb onu görmüşəm mən. O mənim əziyyətimi çəkib, o məni böyüdü. Üzr istəyirəm, məsəl dünyaya gətirmək deyil, saxlamaqdır, böyütməkdir. Ölümü necə oldu? Çox qəribə ki, o bir gün, üç gün qabaq səhər deyilmiş ki, mən öləcəm, nəsə belə bir şeydir. Bəli, elə işdən gəldim səhər tezdən, səhər vaxtı idi. Gəldim, dedim mən ölsəm, mən nənəm xəstədir axı demişəm sizə. Dedim mən ölsəm, nənəmə baxarsan, dedim, niyə baxmıram, birincisi Allah eləməsin, ikincisi baxaram, nənəm. Elə ölümdən danışdı həmin günü. Elə mən də yatmışdım, durdum, gördüm ki, ayağımda can verir. Başını qoyub üzülsün dizimə. Yəni, ağızımdan suat gəldi, belə təyəz yadıma müraciət elədim. Aha, bu... O dünyamı görən gözüm görməyir. Yolun düşsə bu dünyaya bir də gəl. Bilirəm ki, getdiyin yol uzaqdır. Hər bayramım bir tələdir tuzaqdır. Bəs bu qadın durduğu yerdə bu necə oldu bə belə bir öldü, ölməyi də hiss elədi və öldü yazıq? Ürəyində ağrılar vardı. Bilməyən, o qədər, mən dəfələcə dedim, gedək xəstəxanaya, dedi ki, o önəmli bir şey deyildi. Getmədi həkimə? Getmədi. Neçə vaxt dedi ki, o ürəyində şikayət edirdi? Çoxdan, aylar, 2-3 ay müddəti. Özü də yəni deyirdi, Allah deyir, Allah tala deyir, məni xəstəliyib yatağa salmasın, kiməsə möhtac eləməsin. O, bəl-bəl, o şeylə işlədirdi, yəni dəfələcə deyirdi. Nənəm xəstə olduğuna görə, yəni gözləri görmürdü, baxırdan asan deyir, Allah tala, mən anam kim eləməsin, kiməsə möhtac eləməsin. Bəl-bəl. Rəhman, indi inşallah sənə də xeyir işinində olanda... Qarda, daimla, daim yoldaşı, uşaqlar, onlar bir yerdə qalır özü. Aha, bir şey də soruşum, bu qardaş-qardaş ki deyir sənə, bu sənin demək doğma qardaşdır, yoxsa bu... Doğmada öz doğma anamın oğlu deyir, mənim doğma qardaşım. Amma sən xaloğlu deyirsən onu. Xaloğlu kim gedir, amma belə qardaşıq da doğma qardaş. Ana baxıb ona, anam baxıb, yoxsa xala baxıb. Ona görə də artıq ana kimi doğma, qəbul eləyib onu. Öz doğma anam baxıb. Bəli, bəli, ona öz doğma anam baxıb. İndi keçək sənin özümün ailənə. Yaxşı, o xalanı bir dənə üzürsəm, xalanın evi yox idi, sizə qalsın. Xeyr, yox. Xalanın evi yox, köydə qalırlar. Xalanın evi, evi olmaya baxırmış. Bəs bu xalanın əri ki var da, yazıq öldü. Onun evi falan yox idi. Olur, mən yenə deyirəm, 2-3 yaşlarındaydım, onun anasının evi idi. Oğulasıdır. Bəli, bəli, oğulanın ev ki, xalamın yoldaşının anasının evi. Xalan yoldaşı neçə il bundan qabaq ölüb? Oğlum, mənim gəndim, 2-3 yaşımda onlar da... Demək, 18 il, qadın bütün həyatını buna həsr eləyib, ərə də getməyib. Caman gəlin olub da, yeri gələndə ərə gedə bilərdi. Yox, amma getməyib, saxlayıb bunu. Amma sən anan... Doğma anandan danışaq. Ailə qurub. Anan və atan, sən atanı xatırlayırsan. Bəli, bəli, xatırlayıram. Atan sağdır. Yox, rəhmətə gedim. Nə zaman? Anamdan bir ay sonra. Bəlkə sən mənim 6 aylıq. Yox, təzə ölüb. Təzə ölübdür atası. Atam, doğma atam. Əsl atası deyil, təzə ölübdür. Əsl atam, doğma atam. Xalasından sonra, 5 ay bundan əvvəl ölüb. Münasibət olub da, axı dedin 6 aylığında verib xalama, elə oldu da söhbət. Münasibət olub. Yəni, münasibət olub da deməli doğma atanla. Münasibətim olmuyor. Olmuyor. O vaxtdan bu yana bu atasını görmüyor. Atan sizin anandan ayrılıb. Bəli, bəli. Ailəsi var. Atamın ailəsi var, bəli. Onda uşaqlar var. Bəli, bəli, var. Ögey bacı qardaşım var ki, sən neçə uşaq bilmirsən tə? Bir qız, bir oğlandı səhvələndirəm. Ananın necə ailəsi var başqa? Anası Türkiyədə ailədədir. Bəli, orada, bəli. Anası da gedib, bacısı da Türkiyədədir. O da ailəlidir. Elə? Bəli, bəli. Bacısı da Türkiyədə ailəlidir, anası da Türkiyədə ailəlidir. Ananın uşağı var bu təzə həyat olub? Yox, yox. Nəcəb anan səni aparmır yanına? Çünki artıq evin yox burada, işin yox, yəni elə güclü işin yox ki deyəsən. Hara aparsın, kim yanına? O da özgə... Demir Türkiyədə yaşayır. Doğma oğludur. Doğma oğludur da, yəni oğluna sahib çıxan. İndi o kişi gərək qəbul eləyə bunu, əri. Mən də öz
Mikrofondan danış. Mən yalnız bir insan yanım, mən yenge edmərəm şəxsin. O adam Türk vətəndaşı, bəl, sizin ananızın həyat yoldaşı. Sizdən necədir səndən münasibət? Danışıb edirsən telefonu? Arada sıra danışıram, yaxşı. Nə iş görür adam, nə işə baxır orada? Bilmem valla, yəni maşın ustası sat belə olmadı. Yəni o qədər maraqlanmamışım o haqda. Artık anasına da xala kimi baxır. Xala kimi xalam. Xala kimi, xala sevgisi. Yəni ana sevgisi yoxdur da, mən dediyim şey. Ana sevgisi o sevgi xalasından görür bu. Ancaq xalası üçün danışır. Xalasını da ana bilir də. Yaxşı baxıbdır xalası ona. Yazıq qadın. Ən böyük arzusu da demək, sən toyu görmək olub. Və Gülqədəmi də o tövsiyə edib sənə, vəsiyyət edib ki, Gülqədəmi. Anan tanıyır demək ki, Gülqədəmi. Siz... Neçə yaşında rəhmətə getdi xala? Anan. 49 yaşı var. Çox cavanı. Çox cavanı. Şuraya qalalım, Qaradağ rayon putaqası. Yeni olub da bu hadisə. Yəni bəli, bəli, oktyabrdır. Oktyabrdır. Qardaşım da işləyir, mən də işləyirəm. Bir yerdə ki, biz qalırsınız. Bəli, bəli. Qardaşına da xalan baxın, yoxsa? Yox, yox, onun üzrə, mənim qardaşım Türkiyədəcək. Hə, o gedir alır yanında. Bəli, gedib gəlir, bəli. Ona o baxın. Görsən, ayrı seçkilik kimidir də, necə olar? İndi nə olsun, bunu vermişsən sən xalaya? İndi qınamıram, yəni... Necə ola bilər ki, o qardaşın gedir, gəlir, ananla görüşür, amma sən dəvət olunmursan. Yox, dəvət olunmursan. Verib və olunur da, verib, yəni sanki xalası uşaq. Gedə bilərəm istəsəm, yəni dəvət olunur, dəfələrcə deyib gəl. Adam özü istəmir, mən onu başa düşürəm, niyə istəmir? Özün istəmirsən? Bəli, istəmir. Bu xalavı istəyirsən? Bəli, bəli. Yəni mənim bütün həyatım ona əsr olundu, onunla getdi. İndi evlənincə harada Qardaşınım mənləndir, qalır. Bir yerdə qalacaqsınız. Bəli. Şimdi bulanın 20 yaşı var, 20 yaşında bir hansımız ev olub? İnşallah gələcəkdə evində olacaq, işində olacaq. Sadəcə olaraq bunu ona görə deyirik ki, yəni... Həm də ki, biz və... Ana doğan ana deyil, saxlayan anadır. Həqiqətən oldu, düz deyir. Sevgi ola bilər, anası var, sevgisi tam başqadır. Amma onun ana sevgisi xalası olubdu. Deyirəm, bu Gülqədəm, gör necə qoçaq qızdır. Məsələn, indiki dövrdə belə qızların sayı azdır, mən sizə deyim. Çünki bilirik ki, hamısı yəni birinci ev olsun, əmmə, nə olsun, nə olsun, nə olsun. Arxa dayanmaq da özünə, belə deyək. Yəni bu qız, bax, mənə ki, kirədə qalır. Balaca iki dənə balaca otaqlardır, hə? Çox balaca. Şərait yoxdur, məsələn, belə deyək də. Amma razıdır. Amma qız görürsünüz ki, hə, qız çox məmnundur. Hə, belə mikrofon Gülqədəm. Gülqədəm, heç belə içindən belə bir hərdə hiss gəlir ki, nə edirəm mən bunu, nəyimə lazımdır mən gedim buna və yaxud da ki, bu yaxud da gələcəyimi sən necə görürsən? Yaxşı. Bu oğlan da gələcəyimi yaxşı görür. Bəli, bəli. Yox, inşallah elə məsələ ondadır ki, məsələ ondadır ki, o müraciət də onunla bağlıdır da bizə. Bizə onunla bağlıdır, biz də araşdırmalıyıq, baxmalıyıq ki, görək nədir, sonra onlar da üzülməsin, biz də üzülməyək. Görsən nə dedi qız, o danışmasında problem olan, onun başçılıq, bax, məsələn, bizim əlimizdən olub. Bu olub 15 il bundan əvvəl, 16 il bundan əvvəl. Maşallah, 3 dənə uşaq var. Aysa, indi deyir ki, 3 dənə, indi biz eşitdik bunu, mən o qız yadı, Çınarı yadıma düşdü o qız. O da küsuru var, danışa bilmirdi da, belə küsur deyim, belə məhdudiyyət balaca, hə. O qız, məsələn, görürsünüz ki, necə xoşbəxt, 3 dənə balası var. İndi deyirəm, üstündən bir 15 ildə keçər, inşallah. Bunlar gələndə bizim verilişimizə, uşaqların da gələndə biz də fəxr edək. İnşallah. Daha üzülməyək ki, hansısa bir nüansı biz qaçırdıq. İndi hələlik, məsələn, eləməyə də bilərik. Bunlar evlənməyə də bilər. Sənə ola bilər ki, deyə bilərik ki, evlənməyə evlənsinlər. Çünki sevgililəri ayırmaq həqiqətən çox böyük günahdır. Mən nə edim istəyirəm, o müzakirə edək ki. Uşaq məsələsində məncə biraz 3 il, 5 il düşünsünlər uşaqların. Yox, ayrılıq olacaqsa əgər, biz niyə evləndirək ki bunları? Yox, ayrılıq olmazsa bir-birinə ayrılmazsa. Ona görə də 100 ölçü bir kimi lazım. Amma əsas uşağın dünyaya gəlməsini onu planlamaq lazımdır. Mən ona görə deyirəm. Belə bir çətin şəraitdə, indi tez bir zamanda bu yaşda uşaq dünyaya gətirmək vardır, o biraz düşünmək lazımdır.